Rusiya tezliklə dağılacaq və bəzi respublikalar onun tərkibindən ayrılacaq. Bunu Ukraynanın Müdafiə və Təhlükəsizlik Şurasının katibi Aleksey Danilov Facebook'da yazıb. Onun fikrincə, Ural, Sibir, Kuban, Tatarstan, Başqırdıstan, Yakutiya və digər respublikaların öz müqəddəratını həll etmək, Rusiyadan ayrılmaq hüquqları var. Onlar müstəqil və suveren dövlət kimi formalaşa bilərlər. Eyni zamanda Aleksey Danilov əmindir ki, bütün bunlar demokratik yolla və kənar təsirlər olmadan baş verəcək.